vaxtınız xeyir, mən Sayda Nəzərov və sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Havanın temperaturu gecə 18-23, gündüz 26-29 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında arabir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 17-22, gündüz 31-36 dərəcə isti olacaq. Yuxarı Qarabağ bölgəsində fasilələrlə yağıntılı olacağı gözlənilir. Havanın temperaturu gecə 12-17, gündüz 20-25 dərəcə isti olacaq. Qərb bölgəsində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 15-19, gündüz 24-29 dərəcə isti olacaq. Şimal-qərb bölgəsində arabir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Şimal bölgəsində ayrı-ayrı yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da arabir yağış yağacağı gözlənilir. Temperatur gecə 15-20, gündüz 25-30 dərəcə isti olacaq. Cənub bölgəmizdə bəzi yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 17-20, gündüz 24-28 dərəcə isti olacaq. Qərbi Azərbaycanda bəzi yerlərdə yağış yağacağı gözlənilir. Temperatur gecə 17-20, gündüz 27-29 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.